Salam dəyərli vətənlər. Çox təəssüflər olsun ki, illərin illər öncə dediyim məlumat gerçəlləşmək üzrədir. Belə ki, bu gördüyünüz qadın cızaz hansı ki, deyirdim, 2023-cü ilə qədər Mehriban Əli və hakimətə gələcək. Bəli, artıq böyük işlər başladı. Çox təəssüflər olsun ki, az öncə məlumat aldığım mənbə 100% dəqiq mənbədir. Dəyərli vətənlər, Oktabr ayında növbədən kənar prezident seçkiləri olacaq. Və bu seçkilərdə həm İlham Əliyev, həm Mərhəban Əliyeva namizədliyinə irə sürəcək. Mənbəy olduğu olduğu kimi, məlumat olduğu kimi çatdırıram. Bu seçkilərdə hər kəs iştirak eləyəcək və sözsüz ki, Mərhəban Əliyeva seçilməyəcək, dəyərli vətənlər. E, İlham Əliyev üzr istəyirəm, seçilməyəcək. Mərhəban Əliyeva prezident seçiləcək, dəyərli vətənlər və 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 mənbə mənə deyir ki, başqa bir ehtimal da var. Hökumət bu dəqiqə, yəni tam bunlar bu istiqamətdə, plan ən çox bu istiqamətdədir. Ölkəmiz baş nazir sisteminə keçəcək, parlament sistemindən, yəni Ermənistandakı kimi. Ölkəni baş nazir idarə eləyəcək. Prezident olacaq ikinci şəxs. Variantlardan deyir, birincisi budur ki, birincisi budur ki, Mərhəman Əliyeva prezidenti artıq yenə yerinə yetəcək. Birinci plan budur ki, seçicilər keçiriləcək. Mərhəman Əliyeva prezident seçiləcək. Ölkənin başçısı olacaq. İkinci variant bu istiqamətdə dediyim kimi parlament sistemi. Deməli ölkə parlament öncədən referendum olacaq, ölkə parlament sisteminə keçəcək və ə, dediyim kimi prezident baş nazir olacaq. İlham Əliyev Mehriban Əliyeva isə prezident olacaq. Yenə olacaq, dəyərli vətənlər. Və burada bütün dünyaya çatdırmağa çalışacaqlar ki, ölkədə demokratiya var. Artıq İlham Əliyev prezident deyil, baş nazirdir. Yeni prezident ə, Mehriban Əliyev adır. Yəni bir növ bununla xalqı aldatmağa çalışacaqlar, dəyərli vətənlər. Yəni bu xəbəri çatdırdım ki, bilin. Və onu da bilin ki, Mərhəban Əliyeva gerçəkdən başına gəlsə, inanın bu xalq üçün çox yaxşı olmayacaq. Növbəti videomda müharibə gəlir. Müharibə haqqında başqa video məlumat gəlir. Müharibə haqqında çox yaxında müharibə başlayacaq. Hardan başlayacaq, necə başlayacaq? 2-ci videomda sizlərlə bölüşəcəm. Bu videonu bəyənin, paylaşın ki, Mərhəban Əliyevanın arzuları gerçəkləşdir. Dədim kimi, oktyabr ayında seçkilər olacaq və Mərhəba əliva ölkənin başlanacaq paylaşım